Kanalımıza gönderilen videoda Qarabağ qazisi Solmaz Əliyeva Tovuz rayonunun Ağdam kəndindəki Şəhidlər xiyabanı haqqında danışır. Solmaz xanım Şəhidlər xiyabanının təmir ehtiyacı olduğunu və məktəblərdə şəhidlərimizin tanınılması gərəkliyindən danışır. Bizim şəhidlərimizin məzarlığı bizim o tərəfdən belə olsun, yüksək üstlərlə olsun ki, bax, o yoldan keçən hər kəs, bax, bizim şəhidlərimizi görsün, şəhidlərimizi tanısın və şəhidlərimizin kim olduğunu görsünlər. Salam, hər vaxtınız xeyir olsun, bildiyiniz kimi. Tovuzda. Əvvəllər bizim şəhidlərin hər birinin küsləri, bax, bu boy belə olub, belə hündür olub, görünürdü yani. Bunu indi buradan bilirsiniz mi necədir? Buradan gənclər keçir, uşaqlar keçir, körpələr keçir. Onların əlindən tutub gətirməyincə onlar şəhidlərimizi tanımırlar. Ya da evdə onlar haqqında, şəhidlər haqqında müzakirələr olmayınca onlar bizim şəhidlərimizi tanımırlar. Bizim naməlum əsgərlərimizin adlarıdır, yazılıb bura. Zabasına müraciət eləmək istəyirəm ki, bu barədə ölçü götürülsün, şəhidlərimizin məzarlıqlarının üstləri qaldırılsın, ya üzləri çevrilsin, o tərəfə o tərəfdən bizim şəhidlərimizin üstləri üzü o tərəfdən qoysun ki, qoy bütün dünya görsün, gələnlər, gedənlər, bütün dünya görsünlər ki, bak bizim torpağımızın, tovuzumuzun, bak belə bir qəhrəman cəsur oğullarıdır.